Azərbaycanda polisə atəş açan şəxslər axtarışa verilib. Lentazın əldə etdiyi məlumata görə bir neçə gün əvvəl Qaxda polis əməkdaşlarına atəş açaraq hadisə yerindən qaçan şəxslərin fotorobotu hazırlanıb. Şübhəli şəxslərin tutulması üçün əməliyyat qrupu yaradılıb və intensiv axtarış tədbirləri davam etdirilir. Qeyd edək ki, məlum hadisə mayın 21-də qeydə alınıb. Qax rayon polis şöbəsinin əməkdaşı 2 nəfər silahlı şəxs görüb. Polis həmin şəxslərə yaxınlaşanda onlardan biri polisə atəş açıb. Nəticədə polis əməkdaşı yaralanıb. Faktla bağlı cinayət işi başlanıb. İstintaq gedir.